Erol David takdim eder. Tebriz'in hakkında başlayayım söze. O her zaman fitva veribdir düze. Yaxşıların hamısı əzizdir bize. Ürəkdədir hörməti qardaşlara. Yaxşıların hamısı əzizdir bize. Ürəkdədir hörməti qardaşlara. Qardaşlar hər zaman bizə köməkdir. Onlar bizim üçün arxa dirəkdir. Quli sözünün mənası var ürəkdir. Olubdur fəxarəti qardaşları. Quli sözünün mənası var ürəkdir. Olubdur fəxarəti qardaşları. Çoxdur qədri qiyməti qardaşları. Yerdə qalmaz əziyyəti qardaşları. Çoxdur qədri qiyməti qardaşları. Yerdə qalmaz əziyyəti qardaşları. Production'da.